أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم And olsun əncirə və zeytuna, and olsun Sinay dağına, and olsun bu təhlükəsiz şəhərə. Biz insanı ən gözəl surətdə yaratdıq. Sonra isə onu aşağı qatların ən aşağısına qaxacaq. İman gətirib xeyirxah işlər görənlər istisna olmaqla, onlar üçün tükənməz mükafat hazırlanmışdır. Bundan sonra dini yalanlamağa səni nə məcbur edir? Məyər Allah hakimlərin ən üstünü deyilmi?